Hər vaxtın xeyri Azərbaycan. Ölkədə bugün vəziyyət həqiqətən də çox ağırdır. Çox acınacaqlıdır. Mövzu siyasi, sosial, iqtisadi, hansısa bir ictimai proses, işıq pulu, qaz pulu və s. yox. Mən, müstəqil jurnalist Süleyman Süleymanlı sizlərə hər şeyi başa salacağım. Yaxın oturun. Ölkə bundan danışır. Ölkə bundan danışır ki, ölkə prezidenti İlham Əliyevin qızı Leyla Əliyeva ölür. Mən bunu demirəm. Bunu mən demirəm. Məhz inandığımız mənbələrdən aldığım məlumata görə ölkə prezidenti İlham Əliyev xanımı Mehriban Əliyevaya məhz bu barədə telefonla danışır. Aha, sual yaranır. Necə olur ki, ölkə prezidenti öz həyat yoldaşına telefonla mı zəng edir? Bəli, məhz istirahətdə olan bu yay, istirahətdə olan Ərəb ölkələrinin birində istirahətdə olan İlham Əliyev Mehriban Əliyevaya zəng edir. O istirahətdə məhz Leyla Əliyeva da olur. Atasına acınacaqlı xəstəliyinin axır ki sonda sirrini açaraq deyən Leyla Əliyeva deyir, ata, mən narkotik alüdəçisiyəm və çox ağır bir xəstəliyə tutulmuşam. Bu barədə bütün Azərbaycan və dünya həkimləri məlumatda qeyd edilir. Bir çarə tapmayıblar. Mən artıq ölmək məcburiyyətindəyəm deyəndə İlham Əliyev bu daş qəlbli bir insan, xalqın heç bir yaralı barmağını azad etməyən bir insan ağlamağa başlar. Önkür-önkür ağlayır İlham Əliyev. Deyir ki, qızım, nətər olub, necə olub? Və Leyla Əliyeva başlayır həyat hekayəsini, məhz bu narkotiklə bağlı həyatını danışır. Və İlham Əliyev məsələnin ciddi olduğunu görür, inanır və buna əyani sübut olur. Qızının bugünkü halı və dərhal öz həyat yoldaşı, arvadı Mehriban Əliyevaya zəng edir. Öz xanıma deyir ki, ey Mehriban Əliyeva, qızımız ölür. Mehriban Əliyeva isə eyni ilə Sevil Əliyeva kimi Arzu Əliyevanı çox istəyirlər. Və bunlar Leyla Əliyevanın ölümü və s. və ilaxır bilmirəm niyə. Hətta heyvan belə öz övladını ayaqlamır, yemir, tapdalamır pişikdən başqa. Amma Mehriban Əliyeva çox da sarsılmır. Çox da buna o qədər təsir eləmir və deyir ki, inanmıram, yalandır bunlar hamısı. Amma analizlərin nəticəsini göndərəndən sonra Mehriban Əliyeva doğrudan da qızı Leyla Əliyevanın öldüyünə inanır. Və bəli, doğrudan da bu belədir. Hətta efirlərin birində Qabil Məmmədov da bu barədə bir məlumat yaymışdı ki, ilk ailədən, xəstəlikdən ha, Allah hər kəsə şəfa versin. Bütün Azərbaycan xalqına, dünyadakı insanlara eybi yox Leyla Əliyevada. Amma Qabil Məmmədov da demişdi, bu ailədən xəstəlikdən öləndə birinci Leyla Əliyev olar. Və bu məsələni araşdırdım və lazım olan dairələrdən və inandığımız şəxslərdən məlumat aldım ki, məlumat bu formadaydı. Leyla Əliyeva xəstədir, ölkənin prezidentinin birinci qızı. Məhz birinci qızı. Çünki bütün səlahiyyətlər ondadır. Allah əgər bacarırsa şəfa versin. Mən heç nə demirəm. Zatən hər kəs öz zadından bir gün asılacaqdır. Bəs bilmirdiniz bu xalqın bu qədər varını, dövlətini və s.ni talayanda sonu belə olacaq. Ay İlham Əliyev, ağıllı ol, istifa ver, rədd ol. Xahiş edirəm səndən, tələb edirəm səndən. Cəhənnəm ol, çıx get. Yaşasın Azərbaycan. Sağ olun.